Şuşada ilk modul tipli xəstəxana fəaliyyətə başlayıb. Həmin xəstəxanadan reportajımız var, izləyək. Artıq Şuşamızda əsl sahiblərinin rahat, heç bir çətinlik çəkmədən yaşaması üçün lazım olan bütün infrastruktur layihələri həyata keçirilir. Yaşayış massivləri, məhəllələr, məktəblər, otellər, istirahat mərkəzləri yaradılır. Və bir də sizə bugün təqdim edəcəyimiz səhiyyə sahəsində atılan ilkin addımlar. Artıq doğma diyarda hər kəs qürur hissini sağlam bədəndə doya-doya yaşamalıdır. Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında yeni tikilən Şuşa modul tipli xəstəxana ölkəmizdə səhiyyə infrastrukturunun təkmilləşdirilməsi üzrə atılan addımlardan biridir. Xəstəxanada icbari tibbi sığorta zərfi əsasında sığortalılara bütün xidmətlər ödənişsiz göstərilir. Mərkəzi xəstəxana tikilənə qədər Şuşa modul tipli xəstəxana burada yaşayan əhalinin, işləyən vətəndaşların tibbi xidmətə əl çatanlığını təmin edir. Modul tipli xəstəxanada icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan bütün xəstəliklərin müayinə və müalicəsi mümkündür. Təcili tibbi yardım, laboratoriya, diaqnostika və digər xidmətlərin göstərilməsi üçün qısa zamanda bütün lazımi infrastruktur yaradılıb. Qarabağ regionunda demək olar ki, bütün region üzrə ilkin modul tipli xəstəxanadır. Biz artıq 10 günə yaxın fəaliyyət göstəririk və bu fəaliyyətimiz ərzində biz 160-dan artıq xəstəyə ambulator xidmət göstərmişik. Çarpayı sayı ümumi olaraq 9-dur. Ehtiyac olduqda stasionar və əməliyyat etməyə də biz heç bir maniyə olmadan, problem olmadan biz onları həll etməyə çalışırıq. İl öncə əslən Şuşadan olan həkimlərimiz də öz el obalarından didərgin düşdülər. Paytaxt Bakıda və digər regionlarımızda öz fəaliyyətlərini davam etdirmək məcburiyyətində qaldılar. Artıq Şuşamızda ilk modul tipli xəstəxananın fəaliyyətə başlaması ilə onların da həyatında yeni bir mərhələyə start verilir. 28 il sonra yenidən qayıtmışız bura. Yəni bu hissin adı nədir? Həyəcan, həyəcan. Həyəcan. Danışmaq ağırdır mənim üçün, inanın mənə. Mən indiyənə qədər tibb bacısı olduğuma bu qədər sevinməmişdim. Çünki tibb işçisi olduğuma görə mən Şuşaya gələ bildim. Mən çox qürur hissi keçirdirəm. Mən kollektivimizin ən gənc nümayəndəsi olaraq fəaliyyət göstərirəm burada. Və bugün mən xoşbəxtəm ki, mən Şuşanı görən ilk gənclərdən biriyəm. Mən fəxr edirəm ki, səhiyyə işçisi olaraq əskərlərimizə və Şuşanın abadlaşdırılmasında iştirak edən, böyük rolu olan işçi qrupuna xidmət edirəm.